Əli Nağıyev təkcə DTX rəisi deyil, eyni zamanda kifayət qədər biznes şəbəkələrinə sahib bir məmurdur. O bu şəbəkəyə başçılığı hələ Baş Prokurorluqda Korrupsiyaya Qarşı Mübarizə Şöbəsinin sədri olarkən edirdi. Yəni, həm Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin həm başında dayanırdı, həm də baş korrupsiyonərlərdən biriydi. İndi biznesi daha da böyüyüb. Bu videoda onun biznes imperiyasından danışacaq. Əvvəlcədən izləyən hər kəsdən xahiş edirik ki, bu videonu bəyənəsiniz. Daha çox insan izləsin və Azad Söz kanalına abunə olun ki, həqiqətlərdən vaxtında xəbərdar olasınız. İcra başçılarını korrupsiya ittihamı ilə həbs edən DTX, görəsən öz rəisini də niyə həbs etmir? Cavab sadədir. Çünki o böyük balıqlardandır. Onun biznes imperiyası haqda jurnalist Xəcə İsmail vaxtı ilə geniş araşdırma aparmış, çox korrupsiya əməllərini və maliyyə cinayətlərini üzə çıxarmışdı. Əl Nağıyevin özü, oğulları və qardaşı oğlu maliyyə fırıldaqçıları istifadəçilərindəndir. Nağıyevlər ailəsi beynəlxalq biznes oyunçularındandırlar ki, onların biznesləri Çexiyə və Türkiyədəki multimilyon dollarlıq aktivləri ilə bərabər Bakıdan tutmuş ta Britaniyanın Virgin adalarına dək uzanır. Daşınmaz əmlak sahəsində baronlara çevrilməzdən öncə ailə üzvləri dövlətə işlədiklərinə görə bu pulların mənbəyi dərhal aydınlaşdırılmayıb. Nağıyevin 32 yaşlı oğlu İlqarla 33 yaşlı oğlu İlham Praqada yerləşən AME Holding sahibləridir. Bu holding Azərbaycanın məşhur təyinat yeri olan Çexiyə Respublikasında daşınmaz əmlak sahəsinə böyük yatırımlar edib. Hazırda isə bu şirkət Britaniyanın Virgin adalarında qeydiyyata alınmış və yalnız İlhamın sahiblik etdiyi Nettlestone Investment Ltd-yə aiddir. AME Holding-in adı da Azərbaycanın pul yuyan maşınında hallanır. Sızılan bank qeydlərinə görə 2013-cü ilin iyul və avqust aylarında holdingin Çexiyə bank hesabında çirkli pul yuyan sistemində olan əsas şirkətlərdən biri Metastar Invest LLP-dən 1,25 milyard dollar alıb. Həyata keçirilən transaksiyanın məqsədi tikinti avadanlıqları kimi qeyd edilib. Buna baxmayaraq, Çex Daşınmaz Əmlak Holdinginin Britaniya şirkətinə tikinti avadanlığını satması da aydın deyil. Bundan başqa, Əli iki oğlu və qardaşı Vəlinin oğlu Nağı ilə eyni adlı olan şəxslər ayrıca olaraq pulluyan maşından şəxsi və Çexiyə bank hesablarına 350 min dollardan çox pul alıblar. Nə Əli Nağıyev, nə də ki onun qardaşı Vəli Nağıyev bu məlumatlarla bağlı heç bir şərh verməyiblər. Əli Nağıyevin hakimiyyətdə tutduğu yüksək vəzifəsinə görə mediada onun ailəsi haqqında məlumat o qədər də çox deyil. Bu həm də Nağıyevin tutduğu vəzifə, yəni Dövlət Təhlükəsizlik Xidmətinin rəisi vəzifəsi ilə bağlı ola bilər. Çexiyə Respublikasında İlham və İlqar Nağıyevlər otel və daşınmaz əmlakın inkişaf layihələri üzərində fokuslanan daşınmaz əmlak və tikinti imperiyasına nəzarət edirlər. Qardaşların sahiblik etdiyi şirkətlər və onların biznes partnyorları Çexiyanın paytaxtı Praqada və Spa şəhəri sayılan Mariansk Laznada böyük yatırımlar ediblər. Adı çəkilən şəhər hazırda UNESCO-nun baxış icmalı altındadır. Ehtimal var ki, bu şəhər unikallığına və memarlıq abidələrinə görə dünya mirası siyahısına daxil edilsin. Partnyorlar Vici Celestins brendi adı altında Hotel Palace Avropanın rekonstruksiyasında 59 milyon dollar yatırım etməyi planlaşdırırlar. Nağıyev qardaşlarının ən ambisiyalı layihələri Marians Lazında olan Hotel Palace Avropanın rekonstruksiyasıdır. Bu, dünya şöhrətli şahmat oyunları, o cümlədən 1925-ci ildə Frank Marshall və Aaron Nimzowitz-in iştirak etdikləri əfsanəvi şahmat oyunlarının keçirdiyi bir yerdir. Nağıyevlər, AME Holding vasitəsilə tarixi binaların bütün bir məhəlləsini alaraq, Fransa şirkəti ilə birgə 10 binanı birləşdirərək, 5 ulduzlu bir otel, Vici Celestins Spa Hotel tikirlər. Otel 104 otaq, 3 restoran, yeraltı parking, siqar salonu və 2 kafeni özündə birləşdirər. Nağıyev qardaşlarının bundan savayı digər otel və daşınmaz əmlak yatırımları var. Qardaşlar, digər məşhur azərbaycanlı iş adamları ilə Praqada və Mariansk Lazında daha 46 milyon dollar dəyərində başqa layihələrə yatırımlar da ediblər. Digər investorların sırasına Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin direktor müavinləri Vüsal Aslanov və Fuad Səfərov, deputat Malik Əvəzoğlu Həsənov, onun qardaşı və Əmlak Məsələləri Dövlət Komitəsinin sədri olan Kərəm Həsənov da daxildir. Qardaşların Çexiyadakı biznes maraqlarını qoruyan və Azərbaycan vətəndaşı olan AME-də daxil olmaqla qeyd edilən şirkətlərin direktoru Eltay Dilbazidir. İmperial Holding. İmperial Holding adlanan Çexiyə daşınmaz əmlak şirkəti ilə bərabər İlqar Nağıyev JGY Çex şirkətinə də sahiblik edir. Şirkətin binası Praqada Seyfertova küçəsində yerləşir.
bina İqtisadiyyat Universitetindən və əsas dəmir yolu vağzalından bir neçə dəqiqəli məsafədədir. Binanın alt qatında Costa Cafe şəbəkəsi, digər qatlarında isə universitet tələbələri üçün mənzillər var. Imperial Holding həmçinin Marian Slazının mərkəzində yerləşən məşhur atraksiyonların, mərkəzi meydan və musiqili fəvvarəsinin yanında keçmiş Rocksvet Plaza da sahibdir. Imperial Holding alındıqdan bir neçə ay sonra yanıb, yanğının səbəbi isə müəyyən edilməyib. Panorama. Nağıyev ailəsi həmçinin Azərbaycan vətəndaşı olan Pərviz Məmmədova aid Panorama ilə də bağlıdır. Məmmədov, Nağıyevin Azərbaycanda və Çexiyada olan şirkətlərinin meneceri və Ameo Holding'in maliyyə işləri üzrə vitse-prezidentidir. Panorama, Mariansk Lazının əsas küçəsində yerləşən məşhur binalara sahibdir. Yavorina, Oradour və Yalta. Bir əsrdən çoxdur ki, bu üç bina turistlərin axtardığı müalicəvi spa sanatoriya evləri kimi xidmət göstərir. Çexiyada kommunist rejiminin dağılmasından sonra evlər özəlləşdiriləndə onlardan biri Yalta şəhərinin məşhur diskoteka klubuna çevrildi. 2013-cü ildə Panorama bölündü. Məmmədov 2 binaya, Abu Taha isə 3-cüyə sahib oldu. Məmmədovun holdinginin qiyməti 55 milyon çex kronu, yəni 2 milyon dollar dəyərində qiymətləndirilir. Qardaşlar və şirkətlər. Ame Holding və Nettlestone Investment göstərir ki, İlqar Nağıyevin ünvanı Əli Nağıyevin Bakıdakı qeydiyyat ünvanı ilə eynidir. İlham Nağıyevin adı 2013-cü və 2015-ci illər arasında əmlak şirkəti olan Yankovçov 18-in idarə heyətinin üzvü olaraq qeyd edilib. Onun qardaşı İlqar da o vaxtdan idarə heyətinin üzvü olub. Şirkət 2,4 milyon dollar qiymətində dəyərləndirilir. Yankovçov 18 İtalyan investorlar qrupu tərəfindən Amor per Sempre, yəni əbədi sevgi adı altında təsis edilib. Bu əmlakın inkişaf layihəsi Praqa şəhərinin dəbli hissəsi sayılan Holosevicədə yerləşir. Şirkət ilk olaraq sənaye məkanını otel və ofislərə çevirməyi nəzərdə tutan əmlakı almışdı. İlqar Nağıyev həmzinin FGA Çex 2013-cü ilin mart ayından etibarən Çexiyada yerləşən ofşar səhmdarları olan daha bir əmlak şirkətinin direktorudur. Şirkətin kapitalı 500 min dollar dəyərləndirilir. İlham Nağıyev 2012-ci ildə Azərbaycan Gənc İş Adamları Şəbəkəsinin sədr müavini seçilib. Nağıyevlərin Azərbaycandakı biznes şəbəkələri barədə isə ikinci hissədə danışacağı ardı var. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.